bakalım kim oyunu oynayacağız. Bu oyunun gaydası Elazığ ki. Gelin sizde dalgan da var. Bunun maşında da oynamak gaydası var. Dostlar bakın gördüğünüz gibi bu adamı seçmek içindir. Bunlardan birini seçirsen, bunu işaretleyirsen. Bence gelin kutunun içine açar. Orada daha yaxşı görürler. Uşaklara daha yaxşı başa salar. Ben mi alayım? Getir. Demeli dostlar, iki tane böyle bir şey var, kutu. İki neferlik bir oyundur. Dostlar. Bu oyunda üstte gördüğünüz insanlar da, altta da onlar var. Demeli her iki oyuncuda da eyni insanlardı. En tez, herkes bir nefer yukarıdan bir insanı seçir. Diğer oyuncu, rəqibi de onu tapmalıdır ki, o hansı insanı seçir. Seçdiyini tapmaq için isə nəsizəm deyirsiniz ki səninki qızdır mı? O hədisə oğlanları bağlayırsınız. Yox, məsələn, bax, məsələn bu ağ saçlı üstə gördüyünüz oğlanı əgər seçiriksə məsələn, rəqib bizə suallar verməlidir, tapmalıdır ki o kimdir. Daha asan tapmaq üçün suallar verəcək. Birinci deyir ki, məsələn, sənin seçdiyin qızdır yoxsa oğlandır. Sən axı oğlan seçmiş, biz oğlan seçdiyimizə görə deyirik ki, yox, qız deyil. O rəqib isə öz işini asanlaşdırmaq üçün bilir ki, artıq nəyinisə tapır ki, yəni mənim rəqibim də qız deyil. Bütün bu qapılar, pəncərləri açıq olanlarda qız simalarını bağlayır, daha asan tapır. Daha sonra soruşur, qara dərilidir yoxsa yox, sarı saçlı yoxsa yox, açkilidir yoxsa yox. Belə-belə daha tez yaxınlaşır öz rəqibinin seçdiyi. Amma dostlar, elə suallar vermək lazımdır ki, cavabı hər yerdə yox olsun. Və axıra elə olmayanları bağlayacaq. Məsələn, axıra bu adam qaldısa, rəqibimizin adamı budur, məsələn. Bəli. Elə tapır. Məsələn, deyə bilər ki, bığlıdır yoxsa bığsızdır, başında kepka var yoxsa yoxdur, açkesi var yoxdur, saçı ağdır yoxsa yox, qara dərilidir yoxsa yox. Bu kimi variantlarla daha tez tapmaq olar. Deməli, belə Dənizlə Mələk oyuna başlayırlar. Belə daha yaxşı olar. Bir rəqlərində belə olmur. Bəli dostlar, mən sizə göstərəcəm özüm ki. Bax, bunlarla seçirsən. Biz sadəcə mələyinkinə bakacaq. Görək mələk Dənizinkini tez tapacaq, yoxsa Dəniz mələyin seçdiyini. Dostlar, bəli. Başlayırıq. Seçirsiniz. İkiniz də, hərəniz bir qəhrəman, bir insan seçirsiniz oradan. Mələk, sən birini seç. Yuska, qoy öz oynasın. Deyə, mən bu adamı seçəcəm və heç vaxt tapa bilməyəcəyindən əminəm. Deməli, üstə göstər. Mən də seçdim. Üstə göstər, seç. Bəli, dostlar. Mələk, odur. Göstər barmağını. Bəli, dostlar, budur mənim ki. Bəli. Hazırız. Kim birinci başlayır? Sen birinci sal. Biraz böyle sakla. Ya cücük edeyim, acil olsun. Ya fergi yoktu Melek. Açılıp da mısın? Açtı. Pencereler açık, saklayın ki karışmasın. Ama öz adam bu baklamazsa. Melek, sen böyle sakla. Da böyle. Daha asam görsün, kapıları da bağlamasın. Suallar verin. Cücük edeyim, bakalım göre kim birinci verir? Ciko. Mən birinci şalıyorum. Seninki qızdır mı? Yok. Deməli, onu da bütün qızları bağlayın. Ey, bakma. Bütün qızları bağlayırsan, aşağıda bir de var. Təkim eləmədən olsun. Hə, sen verirsin sualı. Sen indi mələyinkinin kim olduğunu tapmaq için suallar ver. Ama elə sual verir ki, hər yerdə yok cevap verir. Qaydası belədir. Seninkinin başında kepka var? Yok. Deməli, Dəniz bütün kepqalıları bağlayır. Mələk, sən sual verirsən. Bağlasın. Dostlar, bu oyunu mən edəcəm məncə. Yuska, sən karışma. Yuska, sən karışma. Yuska, çaşdırsan sonra uzacaq. Yuska, sən karışma. Sən acaba? Mələk. Səninkinin dərisi ağdır mı? Deməli, qara dəyirdir. Qaradır, hə? Niyə qaradır? Mələk bütün ağları bağlayır. Ooo, iki yıl asan bəl. Axı, bu qara deyil. Mələk,
Sen demə. Yaxşı üsün. İlk açdırma sonra ulduzanı da səndən biləcəyik. Hə, sən ver. Sən ver. Səninki saçlıdır, yoxsa saç yoxdur? Saç yoxdur. Keçəl olsa deməli bütün saçlar. Ayda, çox az keçəl var. Tamam. Məncə iki variantım var soruşmalı mənə. İki dənə qaldı sonda. Mələk, onu fikirləşmə, sən sualı ver. Məncə, mən sualımı verirəm. Sualı ver. Bu da onu da sonradan. Mələk, ver də. Səninkinin saçı var. Yox. Haa, bir şey tapdı onda Mələk. Göstər. Filipdir adı. Odur. Ha, tapdı Mələk. Mələk tapdı ki, Filip imiş onunki. İndi Mələk. Mələk idi. Aferin Mələk. Mələk idi, imi anlayıcı. Mələk, aferin, söz tapdı. Mələk, Mələk ilə Yusuf oynayır. Qoy, mən Yusufun yanına çəkim indi. Qısa işləyir mi? Ayələn. Sal ver. Hə. Səninki niyə qırdı? Qaradı. Qaradı yoxsa yox? Qaya. Yox, qara deyil o. Niyə? O qara deyil. Qara budur. O qara deyil. Sal ver. İsqa sən sorur. Səninkinin saçı var, yoxdur. Var. Deməli, bütün keçalları bağla. Ay, sağ ol. Aşağıda da var 3 dənə. O, bu, deyil ki, da. Qara keçal. Aha, Mələk, sağ ol. Yusuf, səninki qızdır. Yox. Biz qızdan sorur şimdi. Səninkin papağı var. Onda bütün papağları bağlayırsan. Aferin, aşağıda var. Ne dedi? Yusuf, səninkinin saçı var. Mənimkinin, hə. Var mı? Var, var. Sıkıdan soracağım. Saçı sarılı yoksa yok. Soracağım. Bığımın var yoksa sakalım var? Yok, dünenki bığı var yoksa yok. Bığı var. Bığı var. Deməli, bütün bığsızları bağlayaq. Onun bığı yoxdur, bağlı. Yaxşı sual idi, Ayska. Avtomatik qızları da bağlayır. Bığı varsa, deməli, qız deyil. Bax, budur. Bax, bunun da bığı yoxdur. Bu, sarıdır. O, saqqaldır. Onu da bağla. Səsi sarıdır. O, dəndən qoy bağlasın. Onun da bığı yoxdur, bağla. Onun da yoxdur, bağla. Onun da yoxdur. Onun da yoxdur. Onun da. Ayska, malacı. Səsi sarıdır. Saçı yox, sarı deyil. Biz qeyim soruq ki. Sən demək? Səninkinin saçı var. Var. Yusuf, o nə sualdır? Sən... Yox, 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 Mələk. Ax, o balacadır. Yox, Mələk. Olmaz. Yusuf, axamsın saçı var, o sualı verməməlisən. Soruşa bilərsən, sarıdır yoxsa ağdır, ağdır mı? Yoxsa... Yox, bildim. Saçı... Səninki qayadır. Saçı? Yox. Saçı qara deyil, deməli qaraları bağla. O ya. O qaranı da bağla. O? Hə, saçı qara. Səninkinin saçı qaradır. Hə. Hə? Hə. Miska tapdı özü. Sarıdır yoxsa yox? Nəyə? Saçı. Mən də tapmışam. Tapmamışam. Saçı sarıdır yoxsa yox? Yox. Yox, siyə tapdı. Pötürdü. Ax saçlı Pötür. Aferin. Mən də belə sual verib təkrarım. Kepkası var? Yox. Yox. Demiyorum. Yox deyil. İqırdı. İqırdı. Ne? Bu da? İqırdı saçı qəhvəyidir. Bu qara bilib de. Qara qəhvəyə ayrıdır. Bəyəm burada saçı olan qara ayrıdır ki. Siz qara... Mələk, qaradır da. Qaradır da. Mən qəhvəyidim. Hər bir çoxdur. Mələk, qara saçda olsa da göstər görüm orada. Mən bu irəm. Yox, yuxarıda göstər. Bu qara, bu da, gəl, bax, qara saç, budur,
Qəhvəyi saçı da budur. İskam, mən də sual versədim, qaraz deyil yəni. Bəs mən anladım, mən o yəni, Yusuf qələbə qazandı. Təbrik edirəm. Uşaqlar, oyun... Onu deyim ki, valideynlər üçün çox maraqlıdır ki... Heyvan tərəfi bax, də var, dostlar. Bu oyun çox maraqlıdır. Çünki uzaq yola gedəndə maşına uşaqlar üçün alırsan, arxa oturacaqda oturub, rahatsızla daha əyləncəli uzaq yol gedə bilirlər. Həm də iki, darıxdırıcı olmasın deyənə, kağızın arxa üzü, bax biz bu üzünü oynadıq, öbürsü üzü heyvanlarla bağlıdır. Onu da oynayalım. O da çox asandır. Seçirsən ki, itdir, pişikdir, yoxsa nə bilim də, yaşıl heyvandır. Belə tapmaq olur. Belə onu özünüz indi oynayarsın, çəkilişə son veririk. Sağ olasın. Sağ olun, dostlar.